Riyazet Herkesin kanalında sizi salamlayıram. Bugünləri 9-cu siniflərə buraxılış imtihanına düşəcək səhv sualları göstərəcəyik. Yəni ola bilər ki, dimin adətə nəsidir? Bir sualı səhv salır və siz nə etməlisiniz? O səhv sualı tapmalı və niyə səhv olduğunu o açıq suala yazmalısınız. Bu il 11-lər üçün elə oldu. Ola bilər ki, 9-lar üçün də elə olsun. İndi biz sualları deyəcəyik, tələbələrimiz isə izah eləyəcək ki, bu suallar niyə səhvdir. Başlayaq birinci sualla. Birinci sual nədir? Üçbucağın bir tərəfi 7 cm-dir. Digər tərəfi bundan 2 cm böyükdür. Və üçbucağın perimetri 36-dırsa, onun üçüncü tərəfini tapın. Buyurun. Deməli, ilk yanda deyir ki, bir tərəfi 7-dir və digər tərəfi onun 2 cm çoxdur. Bu nəticəyə gəlir ki, digər tərəfimiz 9-dur. Perimetri düşdüyümüz A, üstəgəl B, üstəgəl C-dir. Bu bərabərdir 36-ya. İki tərəfimiz verilib, 9 və 7. Bu deməkdir ki, bunların cəmi bizə verəcək 16-nı. Yəni P, 16 üstəgəl C, bərabərdir 36. Tapırıq ki, burada C nəyə bərabər imiş? 20-yə. Yazırıq bura. Amma daha sonra bir xassə yadımıza düşür. Xassə ondan ibarət idi ki, burada olan S var və həmin S, deməli, A üstəgəlisi B-dən kiçik, onların modulunun fərqindən böyük olmalıdır. Amma 20-ni yerinə qoyanda görürəm ki, bu cəm bizə 16 verəcək, lakin S-nin yerində 20 var və belə bir nəticəyə gəldik, belə bir üçbucaq yoxdur. Yəni, əziz tələbələr, sonda nə yazmalısınız? Yazmalısınız ki, üçbucaq bərabərsizliyi ödənmədiyindən belə bir üçbucaq mövcud deyildir. İkinci sualımız. Bizə A, B, C, D düzbucaqlısı verilib. Deyilib ki, onun perimetri 36-dır. Perimetri 36-dır. Və diagonalı 19 cm-dir. Buna əsasən A, B, C üçbucağının perimetrini tapın. Sualda səhv var. Niyə? Buyur. Deməli, perimetr düsturunu yadımıza saldırıq. Perimetr düsturumuz 2 vurulsun. A üstəgəlisin B bərabərdir 36-dır. Və A üstəgəlisin B-ni tapıram ki, bərabərdir 18 cm-ə. Daha sonra gəlirəm bura və görürəm ki, ABC düzbucaqlı üçbucaqdır. Və tərəflərimiz 18, cəmləri 18 verir, burası 19-dur. Biz daha öncə də qeyd eləmişdik ki, bizim üçbucaq bərabərsizliyimiz var idi. Yəni, S onların cəmindən kiçik, fərqindən isə böyük olmalıydı. Burada A üstəgəl B yazarıq. Və daha sonra görürük ki, bura 18-dir və 19-dur. Nəticəyə gəlirik ki, şərt ödənməyəcək. Çünki 19, əgər sənin yerinə 19 qoysa, nəticədə alırıq ki, belə bir figur yoxdur. Yenə də sonda üçbucaq bərabərsizliyi ödənmədiyindən belə bir figur yoxdur. Keçirik üçüncü sualımıza. Buranı silək. Deməli, üçüncü sual nədir? Körbucaqlı üçbucaqda böyük tərəf 12 cm-dir, kiçik tərəf 8 cm-dir. Üçbucağın perimetri 30 cm olarsa, onun sahəsini tapın. Burada da səhv var, səhv haradadır. Buyur. Diğer taraf 8, bu taraf ise 6. Perimetre göre 12 plus 8 plus A bize verilendir 30'u. Buna göre A beraber olur 10'a. Ama okşarlığa göre C böyük kiçiktir. Okşarlığa göre yoksa üçbucaq bərabərsizliyinə göre. Üçbucaq bərabərsizliyinə göre C kiçiktir A plus B'den. Böyüktür A kvadratı plus B kvadratından. Burada bir dəqiqəliyi dayandıraq uşaqlar. Belə bir üçbucaq bərabərsizliyimiz var bizim. Bu körbucaqlı üçbucaqda. Bəli, körbucaqlı üçbucaq üçün belə bir üçbucaq bərabərsizliyi var. Və körbucaq qarşısında duran tərəf üçün budur. Buyur, davam elə. Burada C körbucaq qarşısında duran tərəfdir. Ona görə də A plus B, yəni 10 plus 8-dən balacaq. Amma kök altında A kvadratı plus B kvadratından böyükdür. Yəni 180-dən. Amma 12-nin kvadratı, yox, 164.
Ama 12'nin kvadratı bize 144 verir. 164, 144'ten böyle olduğuna göre bu üç buza, yani bu üç buza sıfırdır. Yani böyle bir üç buza mevzu değil. Minnettarım, elbis talebeler, her birinize uğurlar.